Sübh yuxudan durmaq çətindir, deyir məsələn. Amma adamın ürəyinə sevgi düşəndə nə qədər asanlaşır. Məktəb illərində məktəbə iki dəstə insan tez gedirdi, yadımdadır. Bir elmə aşiqləri, bir də kiməsə aşiq olanlar. Onların yuxusu ərşə çəkilirdi. Eşq, mən gözümlə görmüşəm bunu. Səhər tezdən məktəbin qapısının ağzını kəsdirirdi, cavan uşaqdı. Nə var, nə var, məsələn, orada qapıda görüşsün. Həvəskardı məktəbə, dərsə getmir, elə o şeylər üçün gedirdi dərsə, bəzən. Yəni bu sadə bir şeydir də, məhəbbət, eşq hər işi asanlaşdırır. Çətin iş anlayışı qalmır insan üçün.